Sevinc Ələkbərzadə, Bakı İslam Həmrəli Oyunlarının təlim üzrə mütəxəssisiyəm. Bu günlərin bizim ümumi təlimimiz başı tutdu və burada bir çox könüllərimiz burada iştirak edir, biz çox şadıq. Vaxtların, zamanların ayırıb gəliblər, biz təşəkkür edirik. Və bu günlərin bizim xüsusi qonaqlarımız da var, xüsusi könüllərimiz var. Biz onlara çox təşəkkür edirik ki, məhz o xüsusi, əslində deyirlər ki, xüsusi qayğı ehtiyac olan, fiziki məhdudi olan insanlardır. Amma biz onlardan həqiqətən də böyük dərs götürməliyik. Onların iradələri, onların həyata baxışı gözəl, parlaq, güclü olduğu üçün və biz düşünürük ki, onların məhz burada iştirakları böyük bir həm bizə tövfədir, həm bizim könüllərə böyük tövfədir və eyni zamanda onların özlərinə də böyük bir yoldur və inkişafdır və onlar da burada iştirak eləyəcəklər Bakı İslam Həmrəli Oyunlarında. Cəmiyyətin məhz bu cür insanlarla inteqrasiyası və əksinə bu cür insanların cəmiyyətə inteqrasiyası bu gözəl bir haldır. Mən çox sevindirəm ki, burada bizim dostlarımız, əziz insanlarımız burada toplaşıblar. Onların yəni həyat tərzləri yəni həqiqətən də böyük bir heyran edir insanı və heç kim heç nədən sığortalanmayıbdır. Amma onu həmişə, hər zaman biz fikrimizdə, əqlimizdə saxlayaq ki, bu cür insanlara böyük diqqət, nəvaziş göstərməliyik və onları hər zaman ruhlandırmalıyıq, hər zaman onlara qanad olmalıyıq, dəstək olmalıyıq və onları Allah yüksəkliyin biz hələ sizdən də alırıq. Təqdimatı bugünkü ruh yüksəkliyi bu hər adama nəsib olunur. Bax, bu ruh İlham müəllim və Amin müəllimin təqdimatı böyük həqiqətən də çox məlumat idi. Bizim könüllər üçün necə davranmaq, etiket qaydaları var idi və yaxud onların arabaları ilə necə, məsəl üçün fiziki məhdudiyyəti olan insanların arabaları ilə necə davranmaq, onların psixoloji cəhətdən necə onları baskı altına qoymamaq, sadəcə bir sadə, bir yanaşaraq onlara, yəni onlara güləriz, dəstək, yardım sevər və adi, sıravi bir insanlar kimi onlara müraciət etmək lazımdır ki, çünki həqiqətən də onlar elə o cürdülər, yenə də sadəcə bir az diqqət, bir az qayğı, bir az ruh yüksəkliyi onlara kifayətdir. Böyük tövfədir. Bizim könüllər üçün bu böyük bir dərs idi əslində, böyük bir proqram idi ki, bunu mən düşünürəm ki, hələ neçə-neçə könüllər, cavanlar yetişəcək bizim gələcəyimiz üçün də bu vacibdir. Gəlin bir gir getirək. Tanıyanlar mı bu yerləri, bu məkanları?